Şaban ayı gəlir. Peyğəmbərimiz buyurur: "Lənnəhu yetəşəbbə fihi ərzaqul müminin." Elə bir aydır ki, ruzilər paylanır, bölünür bu ayda. Mənəvi, maddi ruzilər yağmağa başlayır. Qəbul edin. Necə qəbul edirsiniz? Zikirlə, orucla, dua ilə, ibadətlə, gecə münacatı və sair. Peyğəmbər buyurur: "Şəbanu şəhri." Şaban mənim ayımdır. Rahimallah mən anəni alə şəhri. Allah rəhmət eləsin o kəsə ki, bu ayda mənə kömək edir. Kömək necə eləmək olar? Dilə bu ayın ən mühüm zikirlərindən biri salavatdır. Kim bu ayda Peyğəmbərin məhəbbəti ilə, ilahi rəhmətə, Allaha yaxınlaşmaq qəsdi ilə oruç tutsa, Allah ona xüsusi bir kəramət bəxş eləyər qiyamət günü inşallah. Kəramətli insanlardan olar. Peyğəmbər buyurur, kim bir gün oruç tutsa bu Şaban ayında nə olar? Behişt ona vacib olar. Olar ki, qəzaları var, müstəhəbb oruç tutmasınlar. Mənim qardaşlarım, bacılarım, xanımlar, qəza oruclarınız varsa müstəhəbbi tutmayın. Hə, olar ki, daha şükür Allah müstəhəbb orucları qutarıb, qəzaları qutarıb, müstəhəbbi tutur, Allah qəbul etsin. Bir mömin gəlsə ona təklif eləsə ki, müstəhəbb oruc sana aiddir. Orucu aç. O möminin deyir, sözün qəbul etdiyinə görə, orucu açdığına görə müstəhəbb olsa, həm orucun tam savabı verilər, həm də o iman əhlinin ki, əlini geri qaytarmadın, həm də bu mənada Allah sənə savab verər. Peyğəmbər buyurur, kim bir gün oruc tutsa, behişt ona vacibdir. İmam Sadiq Səffana deyir, Səffan, ətrafı təşviq elə bu günlərdə oruç tutsun. Təkcə özünü tutma, ətrafı təşviq elə, ailəni təşviq eləyin. Dostlarınızı, xanımlar, bir digərinizi təşviq eləyin. Və bu ayın əməllərindən biri İmam Sadiq buyurur, istiğfardır və sədəqədir. Sədəqə də var, istiğfar da gəl. Peyğəmbər buyurur ki, kim bu ayda birinci və dördüncü günlər oruc tutsa, Allah deyir, həm dünyada 20 hacətin qəbul edir, həm axirətdə 20 hacətin qəbul edir. Heç olmasa birinci və dördüncü günləri neyin? Bu günlərin orucunu tutağın, hamımıza birimizi dua eləyin ki, sonra da bu duanı eləyək ki, Allahumma bəlliğna Ramadan. Allahım bizi Ramazan ayına çatdır. Velhamdülillah Rabbil alemin.